Mən ismim Mərhusyan Tahirov. Salihcan Salayev. Əkram Polatov. Cəlaladdin Məşərifov. Recabov İnayət. Məşəqov İzzət. Əmət Nimətcan. Abdullayev Şeyxnəzər. Kəmalov Azamar. Atacan Fərər. Rəcəb Sərdar. Recep Bayif Mürfəiz. Azaz Zaxcan. Birincisi, xoşuma amaləlik. İkincisi, profesional dərəcədəki uqtuçular. Muhit. Əmmədə kompüter bilən təminləngən. İnovasyon, texnologiya mərkəzi hesablanadır. Mən dostla artırdım. Oktuçularının dərs verişi. Okul mərkəzi, okul sisteması. Ötə zəmanəvi. Kompüterlə bilə təminləngəli. Adam özü yəcəl qıladı. Qısqa dövrdə köp informasiya və bilimləni alsa boladı. Atmosfera başqaça. Təsiratla zor. Ötə king və çıraylı təsiratlara yəb olduq. Köp nəsələni bildik, bilməyən nəsələni. Özümə bir yengi, yönəliş təllədim məsələn bunları. Dərs dərəyanlarında master class dərəcəsindəki oqtuşlar dərs verədi. Oqtuş tüzümü zor. Oqtuşların bənədə motivasiyasından taşqarı özüyüz muhitini götürüb, yenə də coşkun keyfiyyət bilən işləsək hərəkət edəsiz. Kəlgüsüzə gələcə yuxarı zəfərlərə erişir. Qalaxalaşdırış firması da dizayner, arxitektor, dizayner olub. İşləyəmə. Şu yönələş boyu ki, oxşumu davam etdiriş. Gələcəkdə bir yaxşı bir proyekt layihələrini yaratıb, xalqa xizmət edin, işlərini qılış. Arxitektura firmasını açıb yol qoyuş. Yine okuş niyetlerim var. Video montaj, hep de sulaş boyunca. Kulaklarası öz üstünde işler. Arkitekturuna firma açız. Kette kette firmalara girip işler. Simetre işlerinden devam ettirir. Yeni proyektlerini işler çıkış. Bu sahanı yine de çukurrak dur geniş. Şu Özbekistan'da bir kette kampanya açız. Öz sahanı mutakasisi bol yetişir. Programist, yetik mutakasisi bol yetişir. Özümünü biznes sahasında sınav görür. Özlerimizi Cema bilen yeni firma açtık. Şu firmada işler. Yetük mütexəssis olur.